Açıq Səhmdar Cəmiyyətində Ulu Öndər Heydər Əliyevin 99-cu doğum gününə həsr olunan tədbir keçirilib. Öncə qurumun rəhbərliyi və kollektivi Ulu Öndər Heydər Əliyevin məzarını ziyarət edib. Sonra Ulu Öndərin anadan olmasının 99 illiyinə həsr edilən ağac əkmə aksiyası keçirilib. Ulu Öndərin ətraf mühitin qorunması, yaşıllıqların salınması ənənəsinə uyğun olaraq keçirilən ağac əkmə aksiyasından sonra Heydər Əliyev müasir Azərbaycan elektroenergetikasının qurucusudur mövzusunda tədbir keçirilib, çıxışlar dinlənilib və video çarxı nümayiş olunub.